Azərbaycan ordusu torpaqların işğaldan azad edilməsi istiqamətində apardığı əks-hücum əməliyyatı nəticəsində Ermənistan silahlı qüvvələrinin yüksək rütbəli və vəzifəli zabitlərini məhv edib. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Məhv edilən zabitlər polkovnik, polkovnik leytenant, kapitan və baş leytenant rütbələrində olan şəxslərdir. Müdafiə Nazirliyi Cəbrayıl rayonunun işğaldan azad olunan Çərkən kəndinin görüntülərini yayıb. Oktyabrın 4-ü Prezident İlham Əliyev Çərkən kəndinin işğaldan azad edildiyini bildirmişdi. Moskvada Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Rusiyalı həmkarı Sergey Lavrov arasında görüş baş tutub. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda bildirilib ki, 20 və 21 oktyabr tarixlərində Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistan Xarici İşlər Naziri Zöhrab Natsakanyan ilə ayrı-ayrılıqda görüşləri keçirilib. Danışıqlar zamanı Dağlıq Qarabağ münaqişəsi müzakirə edilib. Azərbaycanın baş prokurorluğu Ermənistanın Azərbaycanın mülki əhalisinə qarşı hücumları ilə bağlı yeni məlumat yayıb. Məlumata görə Ermənistan silahlı qüvvələrinin hücumları nəticəsində sentyabrın 27-sindən indiyədək 63 mülki şəxs ölüb, 292 nəfər isə yaralanıb. Yararsız vəziyyətə düşmüş mülki obyektlərin sayı 386, çoxmənzilli yaşayış binalarının sayı 90, yaşayış evlərinin sayı isə 1981-dir. İran həkimləri Azərbaycanın könüllü olaraq gəlməyə və döyüş zonalarında yaralanan əhaliyə və hərbiçilərə tibbi yardım göstərməyə hazırdır. İranın Azərbaycandakı səfirliyindən verilən məlumata görə 22 İranlı həkim Azərbaycanın İrandakı səfirinə müraciət edib. Azərbaycanda bugün koronavirus infeksiyasına 714 yeni yoluxma faktı qeydə alınıb. 176 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb, 7 nəfər isə vəfat edib.